Zaqatalada Heydər Əliyev ili münasibətilə Baş Prokurorluğun təşkilatçılığı ilə Heydər Əliyev və Şanlı Zəfər Tariximiz adlı konferans keçirilib. Tədbirdə öncə Ulu Öndərin Zaqatalanın mərkəzində ucaldılmış abidəsi və Zəfər Kompleksi abidəsi ziyarət edilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilərək və dövlət himninin səsləndirilməsi ilə başlayan konferansda dahi lider Heydər Əliyevin rəhbərliyi ilə aparılmış hüquqi islahatlar barədə danışılıb. Ulu Öndərin uğurlu siyasətinin Prezident İlham Əliyev tərəfindən layiqincə davam etdirilib. Tədbirdə Heydər Əliyev və 44 günlük Zəfər yolu sənədli filmi nümayiş olunub. Konfransda bugün əhəmiyyətli mövzular müzakirə olundu, faydalı fikir mübadiləsi aparıldı. Baş prokurorluq tərəfindən gələcəkdə də bu kimi silsilə konfransların xüsusilə Ulu Öndər Heydər Əliyevin 100 illiyi yubileyi çərçivəsində keçirilməsi təmin olunacaqdır.